Anomal istilər ötən il Avropada 10 minlərlə insanın ölümünə səbəb olub. Araşdırmalara görə dünyada ən isti il kimi tarixə düşən 2023-cü ildə qoca qitədə 47.690 nəfər kəskin istidən qaynaqlanan səbəblərdən dünyasını dəyişib. Anomal istilər gün vurmaya, yolxucu xəstəliklərin yayılmasına, o cümlədən bir sıra xroniki xəstəliklərdən əziyyət çəkən insanların vəziyyətinin ağırlaşmasına səbəb olur. Barcelona Qlobal Səhiyyə İnstitutunun tədqiqatçıları hər il isti havadan çox sayda ölüm hallarının qeydə alındığını və bu tendensiyanın daha da artdığını deyirlər.